Gözünü gözümdən ayırma heç vaxt. Baxışın getməsin özgə sara. Razıyam, qəlbindən silib kədəri, göndər bircə-bircə sən mənə sara. Sevgidən yazılan şeir sözləri, sevgidən yazılan mahnı sözü sən. Səsin hüzur verən nəğməyə bənzər, min dildən danışan musiqisən sən. Ruhumu qucaqla, cismimi boş ver. Dodağın altında gülüş qalmasın. Gözlərin gözümdə yuxuya getsin. Heç kim oyatmasın, yada salmasın. Qəlbimin oduyla isin gecələr. Üşsən üstünü şeirlə örtüm. Sevginin gücünü, eşqin dadına. İlk dəfə mən səni görəndə gördüm. Dünyanın səsini eşitməyək biz. İnsanlar ucadan bağırsa belə. Əlini əlimdən ayırma heç vaxt. Allah da yanına çağırsa belə. Allah da yanına çağırsa belə.